Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi, Dövlət Gömrük Komitəsinin Tibbi Xidmət İdarəsinin təşkilatçılığı ilə Ağdam rayonunun Quzanlı qəsəbəsində Uşaq Ürəkləri Qarabağda döyünür şüarı altında məcburi köçkün uşaq və böyüklər üçün tibbi xeyriyyə aksiyası keçirilib. Məcburi köçkün uşaqları müayinə etmək məqsədi ilə idarənin mərkəzi hospitalının 20 tibb işçisindən ibarət briqadası Ağdam rayonuna ezam olunub. Yüksək ixtisaslı həkimlər burada müasir tibbi avadanlıqlarla təchiz olunmuş mobil səyyar hospitalında və Ağdam rayon mərkəzi xəstəxanasında məcburi köçkün pasiyentləri müayinə ediblər. Müayinəyə 250-yə yaxın məcburi köçkün cəlb olunub. Ümumilikdə isə xeyriyyə aksiyasında 600 nəfərə yaxın insan diaqnostik tibbi müayinədən keçib.